Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Günel Zeynalova yeni yaşını qeyd edib. Ola yazır ki, Instagram hesabında fotolar paylaşan sənətçi 37 yaşı ilə bağlı bu sözləri vurğulayıb. 37 yaş, yox ruhum gəncdir mənim. Mənə hələ də 17. Ad günüm mübarək, ailəmlə, sevənlərimlə, həmişə bərabər və səhnədə. Yaxşı ki, atam Rəhman, anam Zöhrə, bacım Müşərrəf, qardaşım Tunardır. Böyük aləm, yaxşı ki, varımsınız. Və siz sevənlərim, sevdiklərim, dinləyicilərim, sizi sevirəm. Yaxşı ki, doğuldum.